Təhsil millətin gələcəyidir. Odur ki, təhsilə yönəldilən investisiya hədər deyil. Azərbaycanda 2017-ci ildə təhsilə ayrılan xərclər 2 milyard manata çatdırılıb. 2003-2017-ci illər ərzində 3014 məktəb binası tikilib və əsaslı təmir edilib. 2014-2018-ci illərdə ölkənin ümum təhsil müəssisələrində çalışan 140 min müəllim diaqnostik qiymətləndirmədən keçib və maaşları 2 dəfə artırılıb. Dövlət büdcəsi vəsaiti hesabına 5 yaşlıların ümum təhsil məktəblərində məktəbi hazırlığı 15%-dən 65%-ə çatdırılıb. Tam orta təhsil səviyyəsində təmayülləşmə tətbiq edilib. 2017-ci ildə bütün ölkəni əhatə edən 720 ümum təhsil müəssisəsində 27 mindən çox şagird seçdikləri təmayül üzrə xüsusi tədris planı əsasında təhsilə cəlb edilib. Ali təhsil alanların sayı ötən illərlə nisbətdə artaraq 160 minə çatıb. Magistratura pilləsinə qəbul olunanların sayı 6300 nəfərdən çox olub. Azərbaycan Diplomatik Akademiyası Universiteti, Bakı Ali Neft Məktəbi, Turizm və Menecment Universiteti, Azərbaycan Fransız Universiteti kimi müasir və milli brendə çevrilən ali təhsil müəssisələri yaradılıb. 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xarici ölkələrdə təhsili üzrə dövlət proqramı çərçivəsində dövlət büdcəsi hesabına 3558 gənc xarici ölkələrin nüfuzlu universitetlərinə göndərilib.